Salam, hörmətli izləyicilər. Günləri demək, mövzumuzun ardı 46-cı sualdan davam edirik. 46-cı sualda nə deyir? 20 qram XO2 maddəsində olan bütün atomların sayı altdan 102 vursa 10 üstü 23-ə bərabərdir. X elementin nisbi atom kütləsini hesablayın. Demək, 20 qramında olan bütün atomların sayı. Biz bilirik ki, XO2-də 1 dənə X, 2 dənə oksigen atomu, yəni 1 plus 2 sayda atom var. Nəticədə cəmi 3 mol atom var. Yəni, ümumi atomların sayı 3 moldur. Bu da ki, 6-dan %2 vırası 10 üstü 23 isə 1 mol deməkdir. Üzrə hesab edin. Burada bunun MR-in hesablasaq, yəni ki, X plus 32 edəcək. X plus 32-sində 3 mol, 20-sində isə 1 mol atom mövcuddur. Tənasübə əsasən bunu hesablasa, X plus 32 bərabər olacaq 60-a, X bərabərdir 28 edər. X-in nisbi atom kütləsi 28 çıxır 46-cı sualda. 47-ci suala baxaq. Demək, 47-ci sualda deyir ki, 0,1 mol XO və 0,6 mol XS birləşmələrinin kütlələrinin cəmi 60 qramdır. Bunun üçün bunların 0,1 XO və XS kütlələri mol miqdarlarına uyğun olaraq 0,1, burada da 0,6 götürülüb. Bunun üçün hesablama apardıqda XO üçün. 0,1 X plus 16 üzərinə gəlinsin, burada mötərizədir. Üzərinə gəlinsin 0,6 X plus 32 edir və ümumilikdə kütlələrin cəmi 60-a bərabər ediblər. Burada bunu hesablasaq 0,6, 0,1, 0,7 X edir. 1,6 üstə də demək 6 üçün 12, 6 üçün 18, 19,2 üstə də 1,2 gəlsə, 1,6 üstə gəlinsin 19,2 bərabər olmalıdır. 60-a 1,19, 20,8, 20 çıxdıqda 0,7x bərabərdir. 39,2 edir. X bərabərdir. 39-u 7-yə böldükdə 5, 6. X bərabərdir 56 edir. Bu da ki, burada, yəni ki, artıq bu tənliyi həll etdi. C variantına uyğun gələcəkdir. Burada. 47-ci sualda. 48-ci sual oxşar tiplidir. 49-a baxaq. Nə deyir? 6-dan %2 vursa 10 üstü 23 sayda atomu olan P2X3 birləşməsinin kütləsi 31,6 qramdırsa, X elementinin nisbi atom kütləsini hesablayın. Demək, 6-dan %2 vursa 10 üstü 23 sayda atomu olan P2X3 birləşməsinin kütləsi 31,6 qramdır. Və bunun tərkibində görürəm ki, P2X5-in tərkibində X3 daha doğrusu 5 atom var. 5 vırılsın 6,2 vırılsın 10 üstü 23 sayda atom olduqda kütləsi isə 2 vırılsın 31 üstünə gəlinsin 3X. Buradan da bunu hesabladıqda ixtisar gedir bunlar. 3x bərabərdir 5,6-nın 30, 5,1-in 5, 8, 158, minus 62 edir. Tənliyi birbaşa həll edək. 158-dən də 62 çıxdıqda. Demək, 60 çıxdıqda qalır 98, 96, x bərabərdir 32 etdi burada.
49-cu sualda bu da Y variantına uyğun gəlir. Növbəti sual oxşardır yenə 51. Yenə oxşar tiplidir. 52-ci suala baxaq. 52-ci sualda da nədir? Normal şəraitdə eyni həcmli CO2, N2O və O2 qazları üçün hansı ifadə doğrudur? Eyni həcmli desə bunların molları da bərabərdir. Yəni mollar bərabərdir. Ona görə B variantı olmaz. CO2-nin kütləsi MR-ni hesabladıqda 44, N2O-nun MR-ni hesabladıqda 28, o da 16, 34, 44 edir. Bu da 32 etdi. Görürəm ki, kütlələri, sıxlıqlar bərabərdirsə, kütlələr bərabərdir. A variantında 1-in 3-ə bərabər olmasını görmürük. Ona görə də A variantı olmayacaq. Oksigen atomlarının sayı. Baxıram, görürəm, hamısında bərabər sayıb, amma burada 2-dir. Burada da 2-dir, amma 2-də isə 1 dənədir. Atomların say nisbəti 1-də 3 dənə, 2-də 3 dənə, 3-də 2 dənə atom var. Yəni, 1-2-yə bərabərdir. Bunlar da böyükdür. 3-dən D variantı uyğun gəlir, 52. 53 oxşar tiplidir. 54. 0,2 mol natrium 2SO4 birləşməsində neçə mol atom vardır? Buradakı atomların sayını tapmaq üçün ümumi atomların sayını hesablamaq lazımdır. 2 dənə natrium üzərinə gəlinsin, 1 dənə kükürd üzərinə gəlinsin, 4 dənə oksigen üzərinə gəlinsin, 20 dənə hidrogen üzərinə gəlinsin, 10 dənə oksigen. Çünki burada 10 moldur, 10-a vırırıq. Demək, nəticədə 3, 7, 37 edir bunların cəmi. 0,2 molunda, bu 1 molunda 37-dir. 1 molunda 37-dirsə, 0,2 molunda x edər. X bərabərdir 7,4 çıxır cavab. Bu da B variantına uyğun gəlir. 55 oxşar tipli oldu, ona görə 56-cı suala keçid alıram. 56-cı sualda nə deyir? SH6-nın kütləsi 90-dır. 90-ı burada MR verib 30. 30-a böldükdə mol miqdar X3 çıxır. SH4-ün də MR-in verib burada 28. Bunu da 28-ə böldükdə Y2 çıxır. Yəni 3 və 2 Y variantına uyğun gəlir. 56. 57-ci sual həcmləndir. Mol miqdarını istəyir. 22,4-ə bölərik. Bu x burada 1,5 çıxacaq. Yenə 22,4-ə bölürük. Burada 2 çıxacaq. 1,5, 2. B variantı. 58-ci sual. Əlisəkizdə nə deyir? Deyir ki, kalsium X2 və Y2S-in molar kütlələri bərabərsə, X və Y-in nisbə atom kütlələri arasında hansı bərabərlik doğrudur? Deyir, kalsium X2 bərabərdir Y2S-ə. Kalsiumun nisbə atom kütləsi 40 plus 2X bərabərdir 2Y plus 32Y. Burada əksəriyyət X ilə görürüm ki, cavablar verib müzakirə edib. Ona görə X-i taparam. 2-ni çıxartdıq mötərizə xaricinə. X qaldı. Burada da 2-lər ixtisar gedəcəkdir. Yəni, hər tərəfdə 2 ixtisar elədikdə. Burada 16, burada da 20 qalır. X də bərabərdir Y minus 4 edər. Bu da 58-də Y variantına uyğun gəlir. Cavab burada Y edəcək 58-ci sualda. 59 oxşar tiplidir. 60-a baxaq. Atomların sayı SH2-də görürəm ki, atom sayı 4-dür, bunda isə 2. Atom sayını bərabərləşdirmək üçün, A-ya bərabər etmək üçün CO-nun mol miqdarın, əgər SH2-ni X götürürəmsə, CO-nu 2X götürməliyəm ki, nəticədə A-lar hər ikisində 4X, 4X alınsın. Və görürəm ki, 2X-i X-ə böldükdə, yəni ki, burada 2X bölünsün.
x olacaq. 2x-i x-ə böldükdə 2/1 nisbəti alınır. Bu da ki, D variantına uyğun gəlir 60-cı sualda. 61 eynidir, 62-ci suala baxıram. Burada hidrogenin kütləsi. Hidrogenin kütləsi onun atomunun saylarının eyni olmasını göstərir. Ən böyük hidrogen atomu 6-dadır, hamısını 6-ya uyğunlaşdırmaq üçün. Buranı x götürərəmsə, yuxarını 1,5 x götürəcəm. Burandakı 3x götürərəm. 3x-dir, bəli. Mol saylardakı bir-birinə olan nisbətdə görürəm ki, 1,5x, 3x, x. Ən böyük mol miqdarına malik olan N2-dir. N2 böyükdür N1-dən, o da böyükdür N3-dən. Yəni, tərsəsini kiçikdən böyük istəyir. N3 kiçikdir N1-dən, o da kiçikdir N2-dən. Cavab Y variantına uyğun gəlir 62-ci sualda. 63 oxşar tiplidir. 64-ə baxaq. 0,5 mol X2O3 birləşməsinin kütləsi 38 qramdır. 0,1 mol XNO birləşməsinin kütləsi 10,8 qramdırsa, N-i müəyyən edin. Bunun üçün biz ilk növbədə X-in nisbi atom kütləsini tapmalıyıq. 0,5 molunun kütləsi 38 qramdır. Bir molunun kütləsi X2O3-də 2X+48 çıxar. Buradan 2x+48-dən x-i taparam. 2x+48 bərabərdir 76-ya. X bərabərdir 76-dan 48 çıxanda 28, x də 14 edir. X-in nisbi atom kütləsi 14-dür. Dərhal buradan keçərik, xn 0,1 molunun kütləsini hesablayaraq. Daha doğrusu, 1 molunun kütləsini hesablayaraq. Çünki artıq x-in nisbi atom kütləsinin 28 olduğunu bilirik, 14 olduğunu bilirik. X 14-dür. 0,1 molunun da kütləsi xNO5-də 108-ə bərabərdir. 10,8-ə bərabərdir. Demək, 1 molunun kütləsi 108 edəcək bunu. 108 edər. Amma bunun MR-ini hesabladıqda 14N+80 bərabərdir 108-ə, 14N bərabərdir 28-ə, N bərabərdir 2 alınır. N-in qiyməti 64-də 2 çıxır, bu da ki, C variantına uyğun gəlir 64-cü sualda. 65-ci sual. 65-ci sualda sıxlıqları müqayisəsini verib. Rho 1 böyükdür, Rho 2 böyükdür, Rho 3. Eyni kütlədə sıxlıqlar bu cür nə dəyişirsə, yəni ki, Rho 1-in kütləsi, biz bilirik ki, qazların sıxlığında Rho bərabərdir N bölünsün 22,4. Hansı qazın molyar kütləsi böyükdür ki, onun sıxlığı çox olacaq. Yəni ki, burada ən böyük kütləyə malik olan X qazıdır. X, Y, Z istiqamətində qazların molyar kütlələri azalır. Molekul sayı tapmaq üçün mol miqdarını bilməyimiz lazımdır. Mol miqdarı da ki, M bölünsün M düsturu ilə hesablanır. Kiçik M bölünsün böyük M. Böyük M nə qədər böyük olarsa, molekulların sayı bir o qədər az olar. Yəni ki, burada görürəm ki, X ən böyük kütləyə, molyar kütləyə malikdir. Demək, ən kiçik M1-ə malik olan X olacaq. Və N2-yə də həmçinin həmin qaydanı tətbiq edirik. Burada böyüklük istiqaməti belə gələcək. N3 böyükdür, N2 böyükdür, N1-dən. Ki, bu da Y variantına uyğun gəlir 65-ci sualda. 66 oxşar tiplidir, 67-ci suala keçid alaq. 67-ci sualda nə deyir? 67-ci sualda deyir ki,
xn, yn 1,5m-in n-ə olan nisbəti 1 molunda x atomlarının sayı 2n-adır. Yəni ki, 2 moldur. X-in mol miqdarı 2 moldursa, yəni n-in qiyməti artıq 2-dir. N bölünsün 2 də ki, 1,5-ə bərabərdirsə, n bərabərdir 3-edir. Buradan da x2, y3 çıxır. D variantına uyğun gəlir 67-ci sualda. 68-ci sual. Burada nə deyir bizə? Kristalin oksigen atomlarının sayı, ümumi atomlar sayının 50%-ni təşkil edirsə, n-i müəyyən edək də. Burada demək, kalsium SO4 vırılsın M molekul sudur. Buradakı atomların sayı 1, 2, bu da 4, 6. Burada 3 dənə ümumilikdədir. 3N, 6 plus 3N edir ümumi atomların sayı. Və bizə deyir ki, oksigen atomların sayı. Oksigen atomların sayı burada 4 ədəd, burada da 1 ədəd varımızdır. Yəni, N plus 4 edir bu. N plus 4, yəni ki, 1 vırısın N, N edəcək. Üstünə də 4-ü gəlməliyik, buradakı 4-ü. N plus 4 bölünsün 6 plus 3N. Bu bizə 0,5 verir, yəni 50%. Bir-birinə olan nisbəti 100-ə vurmadıq, 0,5 nə yazdıq. Nəticədə N plus 4 bərabərdir 3 plus 1,5N. Bu 4-dür, biri N-dir. 3-ü keçirtdik beləyə, N-i keçirtdik, yazılır 0,5N bərabərdir 1-ə, N də bərabərdir 2 alınır. N bərabərdir 2, bu da ki, A variantına uyğun gəlir. Oxşar tiplidir. 70-ə baxaq. Asan tiplidir bu da. Demək nə deyir? X atomu A qram, Y atomu nisbi atom kütləsi B qramdır. X, Y2-nin birləşməsinin bir molekulunda neçə qram? Bir molekulun soruşur bizdən. Demək, X-in nisbi atom kütləsi A, Y-inki isə B-dir. Bunun 1 molunun kütləsi A plus 2B-dir və bu zaman 1 molunda N-a qədər atom saxlayır. Bizdən 1 molekulunu soruşur. 1 molekulunun kütləsini deyək ki, M qəbul etsək. M-i buradan taparam. M bərabərdir A plus 2B bölünsün N-A edəcək. A plus 2B bölünsün N-A, bu da ki, 70-də D variantına uyğun gəlir. 71 oxşar tiplidir, 72-yə baxaq. 72-də nə deyir? Deyir ki, 0,25 molunda 0,5 mol x, 1 mol y varsa. Demək, bizə 1 molunda, bu birləşmə formulu 1 mola görə uyğunlaşmalıdır. 0,25-ində 0,5 mol x varsa, 1 molunda nə qədər olar? X-i tapaq. X bərabərdir, 2 çıxır. Y-i hesabladığıda isə 0,25-ində 1-dir. 1 molunda Y olar. Y də bərabərdir, 4 çıxır. X 2, Y 4. Ki, bu da C variantına uyğun gəlir. Yəni ki, X-in qiyməti 2, Y-in qiyməti 4 çıxdı. X 2, Y 4. C variantına uyğun gəlir. 73 oxşar tiplidir. 74-cü suala baxaq. Bayaqları bundan elə bil etdi. Burada atomlar müsahini taparıq. Bir dənə mis, plus bir dənə kükürt, plus 4 dənə oksigen. Suyun tərkibində ümumilikdə 3 dənə atom var. 3-ü də vıraram 5-ə, 15 edər. Plus 15. 1 plus 1 plus 4 6, üstə 15 gələndə 21 edir. 0,2 molunda deyir nə qədər elər. Bunu da 0,2-yə vurarıq, 4,2 edər. C variantına uyğun gəlir. 75 oxşar tiplidir.
76-cı suala da baxaq. Bunu 80-ə çatdıraq. 76-cı sualda amolunun kütləsi m qramdırsa, amolunun kütləsi m qramdırsa, 2,24 litrin kütləsi n qramdır. A, M, N arasındakı doğruluğu münasibəti müəyyən edin. Burada ən çox çalışılan yer bu litrlə hesablanmasıdır. Yəni ki, şagirdlər adətən bir 400 yazır, A-da M qramdırsa kütlə, 2,24-də N qoyur. 2,24-ü burada molla verib axı. Gərək A-nı, 2,24-ü A-nan ifadə etmək üçün bunu molla çevirəm. Bunun üçün də 22,4-ə bölürəm. Görürəm ki, mol miqdarı 0,1 mol çıxır. Yəni, 0,1-inə N uyğun gəlir. Bu zaman A, N bərabərdir 0,1 M-ə və yaxud da ki, N bərabərdir 10 A, N. Bu da B variantına uyğun gəlir 76-da. 77 oxşar tiplidir. 78-ə baxaq. Altdan 102 vursa 13-də 23 sayda atom olan X-Y4 birləşməsi neçə moldur? Altdan 102 vursa 13-də neçə moldur? Söhbət burada atom gedirsə, biz bir qayda demişdik də, yəni atom olanda indekslər nəzərə alınır. Bunun 1 molunda 5 dənə atom var. Amma burada 1 mol atom verib. 1 molunda 5 moldursa, bunun 5-də 1-i edəcək də bu. Yəni ki, X-Y4 1 plus 4 sayda atom özündə saxlayır. Yəni, 5 mol atom saxlayır. Bu da altdan %2-dəki 1 mol deməkdir. Demək, 1 molunda 5 mol atom var. X molunda isə 1 mol atom olar. X də bərabərdir 0,2. Bu da D variantına uyğun gəlir. C-də də üzr istəyirəm. Y variantına uyğun gəlir 78-ci sualda. 79 oxşar tiplidir, 80 onun əksidir. X2-Y3 birləşməsinin 0,2 molda cəmi neçə atom var? 1 molunda nə qədər atom var? 5 mol. 0,2-sində nə qədər olar? X. X-i burdan tapanda 1 mol çıxır. 1 molu da sayla ifadə etdikdə altdan %2 vurursa 10^23 edir. Bu da ki, Y variantına uyğun gəlir 80-ci sualda. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allaha əmanət olun inşallah. Çalışdığım qədər, yəni ki, mən bunu dərs aralarında, yəni hal-hazırda məktəbdə vaxt qıtlığını yenə nəzərə alaq. Bir balaca özüm də son zamanlarda biraz səhhətimdə problem yaranmışdı. Ona görə videoları çəkə bilmirdim. Onun üçün də indi burada bir balaca vaxtım olanda deyirəm ki, çəkim yerləşdirim YouTube-a ki, qoy izləyicilərimiz, şagirdlərimiz bəhrələnsinlər. Bacardığımız qədər kömək eləməyə çalışıram. Ümid edirəm ki, yaxşı olar Allahın izni ilə. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allaha əmanət olun inşallah.